Elvüsal müəllim, məsələn, ateistlər düşünür ki, bizim dinə ehtiyacımız yoxdur və dinsiz də biz mənəvi ola bilərik. Müşfiq müəllim, problem burasındadır ki, ateist insanın əxlaqlı olması mümkündür. Amma bu əxlaq əxlaqlı qalması mümkün deyil. Çünki onun əsaslandığı əxlaqın o bir bazası Üzr yoxdur. istəyirəm, necə əxlaqlı olması Əxlaqlı olması mümkündür? mümkündür başlanğıcda. Əxlaqa sadiq qalması həmişə mümkün deyil. Bu gün məsələn götürək namus anlayışını. 40 il əvvəl bir azərbaycanlının nəzərində əxlaq namusun konturlarını cızan ayrı-ayrı anlayışlar varsa, bu gün o anlayışlar başqa anlayışlarla dəyişilmişdir. Amma 1400 il əvvəl, məsəl üçün Məhəmməd peyğəmbər, 2000 il əvvəl İsa peyğəmbər bir şeyə nəyə namus demişdirsə, nəyə əxlaq demişdirsə, məhz vəhyin, yəni ayələrin, müqəddəs kəlamın təsiri ilə o anlayışın konturları dəyişmir. Bu çox mühüm məsələdir. Ümumiyyətlə namus anlayışı qalır da. Mənim yadıma gəlir 90-cı illərdə Azərbaycanda məsələn avtomobil sürən qadınlara biraz belə baxırdılar. Sonra mobil telefonlar çıxdı dövrəyə və mobil telefon işlətməyi qadına yasaqlayanlar çox idi. Amma zamanla bütün bunlara alışdılar ki, bunlar norma Alışdılar. daxildir. Məsələn, əgər 40 il əvvəl, misal üçün deyirəm, bir kişinin nəzərində qadının daha çox don geyməsi onun namusunu təmin edən bir davranış norması idisə, bu gün artıq o davranış normasından imtina olunubdur. Heç də bir qadının şalvar geyməsi bir kişinin namusuna xələl gətirən davranış hesab olunmur. Amma görürsünüzmü, 40 il əvvəl başqa bir norma namus anlayışını müəyyənləşdirirdi. Bugün tamamilə fərqli bir norma namus anlayışını formalaşdırır və əlbəttə ki, geyim insanın əxlaqından yaxud namuslu olub olmamağından birbaşa xəbər vermir. Çünki geyim bugünkü dövrdə... Amma qırmızı xəttlər yenə var. Yəni. Amma O yox, öz üzr yerində. istəyirəm. Amma İslam belə demir axı. Yox, İslamı demirəm. Mən bugünkü insanların baxışını Yox, siz deyirəm. səmimisiniz bu fikirdə? Əlbəttə səmimiyəm. İndi Geyim insanın əxlaqı haqqında heç bir göstər. Qətiyyən. Nə üçün? Çünki bugünkü dövrdə geyim daha çox dəbdir. Fərdin şəxsi seçimindən daha çox pop mədəniyyətin o fərdə diktə etdiyi bir anlayışdır.